İzləyicilər, bir daha hər vaxtınız xeyir olsun. Bərdə Maşın Bazarından videomuzun ikinci hissəsi. Gördüyünüz kimi maşınların böyük əksəriyyəti Sovet Rus maşınlarıdır. Burada da bir dənə bax belə 07-miz var. Qardaş, Allah xeyir versin. Çox sağ olun, sağ olun. 011 maşını bəli, satırsınız. Bəli. Buyurun, məlumat verin, bilək necə maşındır maşınımız? Maşınımız sağlam maşındır. Xadavo sistemi. İli nə? 73. 01-də onda, hə? Bəli, 01. 01. 01 maşın. Nə vaxtdan işlədirsiniz? 2 ildir. Aformu tolunub, yoxsa etibar naməli hələ? Generalni. Generalni da verir. Alandan xərciniz çıxdı mı? Çox çıxdı, nə bilir? Xeyr, azmaz. 1000 manat. Qardaşımız qıraqdan deyir 1000 manat xərcim çıxdı. Yox, yox, 1000 yox. Zarafat edir. Zarafat edir. Mühəriki nədir bunun? 011. Necədir mühərikdə vəziyyət? Əla, super. Yağaz atması çoxdur mu? Xeyr, xeyr. Yağaz atma yox. Səs yaxşı. Əla, hər şey. Karovkada 4. Karovka 4. Atması? Xeyr. Doğru. Diferdə səs necə? Əla, super. Səsi var yoxsa? Xeyr, xeyr. Səs deyil. Pol dəyişilmiş olar. Xeyr, dəyişilməyib, çürüklər işlənib. İndi yoxdur, hazırda çürük yoxdur ki. Hər hazırda şey yox. Danqrat yerləri var mı? Salamat. Teradok necədir? Super. Səsi küyü çoxdur. Yığılıb. Aha, detallarından qalanların təkərlər yaxşıdır. Təkərlər təzə almışıq. Disklər təzədir. Detallardan da dəyişilir. Detallardan qalanını deyək də, biz dəyişəni yox. Qalanı hansıdır, hansı qalıb görəsən? Yoxsa bilməyəsiniz onu? Hə, yox, bilməyəcəyik. Bel bəlkə də özünü. İkildir bizlər də. Öndə də patfresdə çatı var, ön aynasında. Hə, orada var. Bu hissəsindədir. Çatı var orada. Pribor 06 olubdur, üstünü yığıblar. Bəli, paxlava yığdırmış pribor. Oturacaqlar necədir? Oturacaqlar super. Yaxşıdır mı? Cırıq sök yox. Paxlava çıxoy yığdırmış. Qiymətin neçə dediniz? 2200. Endirimi nə qədər? Endirim qutaranı 2000. 1800 təklif eləsələ vermək olmaz? Razılaşarıq. Hansı rayondadır? Tərtər rayonun Qaradağ kəndi. Maşınımızda Tərtərdə. Uğur var qardaşım. Çox sağ olun. Siz də sağ olun. Sağ olun. Qardaş, Allah bazar versin. Sağ olun. 011 deyilə maşınımız. Normal vəziyyətdə mən görürəm maşınımızı. Nə elə yığılıb super vəziyyətdə deyil, nə də ki tökülüb bitmir. Normal 011. 3300-ə. İstəyən qardaşımız almaq istəyirdi yoxsa? Soruşdu sadəcə. Hə, soruşurlar. Soruşan elə çoxdur mu? Çox adam soruşdu. Amma pul saymaq istəyən yoxdur hələ ki. Keçən bazar saydılar verməli. Ötən bazarda gəlmişdiniz. Neçə bazardır? İkinci bazardır. İkinci bazardır gəlirsiniz. Razılaşmayın. Nə vaxtdan bu maşın sizdədir? 2 ilə yaxındır. İl neçə idi? 1985. 85-in maşındır. Aformu telətdirmisiniz? Bəli, dostumun adına. Tabelasını sıram. Alandan xərc çəkirsinizmi yoxsa? Bəli, çəkmişim. Nələr düzəltdirmisiniz? Motorun yığdırmışam. Mühəriki yığdırmısınız. 011-dir mi mühərik? Yox, 03 motorudur. 03 motorudur. Dəyişdirilib yoxsa? Yəqin elə mən alandan 03 motorudur. Yox, yəni tex pasportda nömrə qeyd olunub, elə istəyirəm. Düzdür nömrəsi. Nömrəsizdir, hə? O nömrəlidir, düzdür yəni. Hə, nömrəlidir. Bəli. Yağaz atması yoxdur ki. Xeyr, xeyr. Karovka nədir? Karovka 06-4. 4-dür. Atma səs? Xeyr, yoxdur. Yoxdur. Difer necə? Səs eləmir. Salamat. Diferdir, yaxşıdır. Polda vəziyyət? Yaxşıdır. Çürük, pas? Yoxdur ki. Yağlanıqda yığılıbdır. Yəqin dəyişilmiş olar da polu. Polu bilmirəm, belə olmuşam. Elə bir dənə alıb yağlamışam. Elə çox anlayışınız yoxdur maşında. Xeyr, xeyr. Teradok necə? Səsi küyü çoxdur. 1 qram da çıxıldı, yox. Təkərlər də normaldır da? Normaldır. Lassa təkərlərdir. Detallardan da ki, qalan hansı desəm yenə bilməyəsiniz. 85-dən inanmıram detal qalan var. Təbii ki, dəyişilən çox olar. İnşallah. İçərisində də şiti dəyişdirilib. 06 qoyulubdur. Elə alanda 06 şitidir. Amma təmizdir, çatı qırığı yoxdur. Yox, təzədir. Ha, gözəl. Oturacaqlar da ki 07-də oturacaq. Bəli. Təzə. Bunlar da normaldır, deyiləmi? Cırıq səki yoxdur. Yox, yox, normaldır. Qiymətini neçə deyirsiniz? 3300-ə deyirəm, razılaşma olar. 3300-ə deyirsiniz? Razılaşma olar. Bütöv 3000. Bəli, olar. Olar mı? Hansı rayondadır? Yevlax rayonu. Uğurlar arzu edirəm. Çox sağ olun. Siz də sağ olun. Qardaş, xoş gördük sizi Bərdə Maşın Bazarında. 06 maşın satırsınız. Bəli. Niyə satası oldunuz? Pul ehtiyacım var. Buyurun, məlumat verin, bilək necə maşındır maşınımız? Maşın ili 91-dir, motoru 03-dür, 10 gün olar motoru yığdırmışam, 800 manat motoru pul qoymuşam.
Karovkası 5'dir, Niva Difir'dir. Altında hele güclü çürüğü yoktur. Bir kardeşimiz bakır, icazı verir bu bakır. Ver bir, 91'dir. Son direni 3000. Nol 3 motor, Karovka 5. Qiymət deyil bilmirəm, pis deyil. Pis deyil, ehtiyacım var deyə satıram. Nə vaxtdan sizdədir bu maşın? Maşın harca 2 ilə yaxındır. Aformut eləmişsiniz yoxsa eləməmişəm. Etibarnamə? Bəli, bəli, etibarnamə. İkincisini götürmüşsünüz? Bəli. Tanış adamdır mı yoxsa bəli, necə? Bəli, tanış adamdır. Allah yaxşı. Tex Motor sığortasında təzə keçmişəm. Başından cavab deyim. Qardaşımız elə mühərrikinə baxır. Mühərriki deyir siz təzə yığdırmısınız. Bəli, bəli. Necədir mühərrikin vəziyyəti? İşləməyi 03 mühərrikidir. Hazırda yağ azaltma dayandı. Heç bir şey yox. Səs də yaxşı. Bəli, bəli. Hətta 5-dir, 5, 5, 5, 5. 91. Söyox motordur. Karovkanı da dəyişmisiniz? Bəli, 5-dir. 5-dir karovkası. Diferdə səs deyirsiniz, yoxdur. Heç niyə, motor, difer, karovka başına cahdəyəm. Gözəl. Pol necədir? Polunun azmaz, lanjironun 1-2 yerində sürüyü var. Ümumiyyətcə, pol özünükidir mi, yoxsa dəyişirib nə vaxtsa? Yox, öz poludur. Öz poludur. Bəli. Peredokun səsi, küyü? Heç niyə, heç niyə. Harada sür, səsi, küyü varsa qiymətdən çıxıram. Təkərlər də normaldır, elə mi? Qış, arxalar qışdır, zimli. Qış təkərlər. Qabaqlarda yay zimli, təzədir. Yaxşıdırlar, hə. Maşınımızın kosmetik işləri var, elə bilirəm. Hüngürvarı... Xallayan yerləri var, qabarıbdırlar. Bəli, yaxşı işlənilməyib, amma atanı yoxdur. Detal bilməyəsiniz, elə mi dəyişilən hansıdır? Yox, onu bilmərəm ki, yox. Duranı 3000. Ön pat presdə çatlar var. Şiti təmizdir, elə mi? Şiti yox ki, çatlar. Təmizdir, təmizdir, təmizdir. Oturacaqlara da elə bilirəm, əl gəzdirmək lazımdır, yoxsa? Rahatdır, belə istəyirsən, arka boyundanın deyini qoyursan, eyni şeydir. Öz 06-da basqa sistemidir. Maşınımız pis deyil, yəni qiymətinə görə yaxşıdır. 1000 sürü maşındır. Başından cavab deyil. 3000-dən aşağıda yer yox. Xeyr, aşağı yer yox. Hansı rayondadır? Beyləqan rayonudur. Uğurlar arz eləyirəm qardaş. Çox sağ ol. Beyləqandır. Yox, Siyazəndir. Söyləyən dəyişməmişəm də. Uğurlar bir daha. Çox sağ ol. Sağ ol. Qardaş, Allah bazarınızı versin. Çox sağ ol, köməyiniz olsun. Lada Priora gedir də, 21.72. Bəli, bəli. Buyurun, məlumat verin, bilək necə maşın maşınınız? Maşının eri 2012-dir, bezdetal maşındır, kondisioner var, heç bir problemi yoxdur. Kraskası var, pekəm tükəm yerdən, amma bezdetal maşındır. 2002-nin maşını, sizdə nə vaxtdandır? 2012-nin, bir ildir məndədir. 2012-nin maşını? Bəli, 2012-nin. Heç bir problem. Pazarda səs-küy o qədər ki, eşitmək olmur, qarşı tərəfdə. Heç bir problemi yoxdur, qiyməti də 9500-ə deyilir. Real alıcı ilə razılaşmaq olar. Alandan siz xərc çəkdiniz maşınıza? Yağın, suyun, benzinini töküb sürürəm. Hələ heç bir xərciniz olmayıbdır. Maşınımızın mühərrikində vəziyyət necədir? Yaxşıdır. Yağ azaltması çoxdur? Evet, yoxdur yağ azaltması. Yağ azaltma yox. Səs necədir maşın, motorun səsi? Normaldır, heç bir problemi yoxdur. Görmədik daha doğrusu olmadı. Nə qədərdir, sürüş nə qədərdir, nə qədər sürür maşınımız? Sürüşü... Yoxsa siz özünüz nə yadına qalın? CD Priora var, 500 neçə min yeri. 500 neçə min sürürdü maşınımız? 550-70-dir, elə bir şey. Motor yəqin ki yığılmış olar, hə? Bəli. Sizdən əvvəl, yoxsa siz yığdırdınız? Yox, məndən əvvəl yığılır. Karovkada vəziyyət necə? Yaxşıdır, super. Atması yox. Xeyr. Ön çəkirdə bunlardır, granat bəli. Sistemidir. Granatların bəli. Vəziyyəti. Heç bir problem yoxdur, saz vəziyyətdədir. Heç dəyişmədiniz də siz granat. Xeyr. Səsi küyü, peredok ümumilikdə yaxşıdır. Yaxşı. Səsi küyü yoxdur. Səsi küyü heç bir problem yoxdur. Ha, gözəl. Təkərlər? Biraz təkərləri zəifdir. Disklər də laklansa daha yaxşı olar. Bəli. Başqa rəng laklanmışmışlar yəqin əvvəl. Bəli, bəli. Altı necə? Polda heç bir çürüyü yoxdur, heç bir şey yoxdur. Heç bir şey, çürüyü, pası, heç bir şey yox. Detallarından necə? Dəyişən detal yoxdur, bez detal maşını. Sadəcə cızığı olduğuna görə kraskalanır. Opşi kraskası var maşınımızın. Bəli, məndən öncə bir yəsi kraskalanır. Maşımızın içərisindən də məlumat verək. Şiti təmizdir, eləmi? Şiti təmizdir, qırığı çatı yoxdur, kondisioneri var. Kondisioner necədir? Yaxşı işləyir mi kondisioner? Buz kimi vurur, bəli. Sidenələrdə cırığı yoxdur, söküyü yoxdur. Elə bilən sürücü tərəfdə acana süzülmə var. Qancı burada cüzi var. Az bir miqdardadır, yəni elə gözə çarpan bir yerdir. Burada elə belə cüzi, o da ki, hüngülvari bir şeydir.
Şüşələrin dördü də mi düymə ilə? Yox, önlər podium ilə də, arxalar uçqa ilə. 4 dənə kolonkası var, Pioneer original magnetofonu var. Bahalı sistem diyorsan? Xeyr, normal belə bir şey. Bunlarda da özlərindən oldu da pultu. Pult var mı? Bəli, var. Pultu da var maşınımız. Qiymətini də deyirsiniz? 9.5-a deyirəm, real alıcıya indirim olur. Nə qədər? Bir 700 manatı keçməyə yer var mı? Xeyr, 300-500 belə. Aha. Son fikir yəqin ki 9 deyil mi? Bəli, son fikrim 9. Hansı rayondasınız? Ağcabədi rayonu. Uğurlar arz eləyirəm. Çox sağ olun, köməkdir. Siz də sağ olun. Sağ olun. Əmi, Allah xeyrinizi versin. Sağ ol. Sanyun Şaurman. Şaurman, belə gedir adı deyirsiniz. Hə, Şaurman. 3-2 benzin motordur, 104 motor. İli neçədir bunun? 2003. 2003-ün maşınıdır. Mercedes-lə birgə yığdıqları maşınıdır. Bütün xadavoy sistemi hamısı Mercedes-dir. Mercedes-dən yani, alıb yığıblar. Hə, qəşəng. Zavod belə yığır bunlar. Mühərrik də 3-2-dir. Benzin mühərrikdir. 3-2, benzin mühərrik 104. Benzin nə qədər işlədir? 107.5, 8 işlətmir. Kondisionersiz. İstəyir kondisioneri vur, istəyir vurma. Fərq çox yox. Kondisioneri vurmayanda heç 7 də işlətmir. Az işlədir. Hə, qəşəng. Nə vaxtdan işlədir siz maşını? 5 ildir qandı. Maşımız biznes klas gedir də. Bəli. İçərisi geniş. Ondan sonra oturacaqlar fərqli, idarə olunması. Görünüş də limuzin görünüşü. Nə görürsən budur maşın. Xərç çəkmisiniz yoxsa heç xərçiniz olmur? Yox, heç nə etmir. Belə necə almışsınız o vəziyyətdə? Mühərrikdə yağ azaltması. Yox. 260 min göstərir. Göstəricimiz. Orijinal probeqdir. Orijinal probeqdimiz. Motor, karofka, diferi, heç bir problem yox. Arxa çəkən maşındır. Bəli, Mercedes-dir arxa çəkən. Avtomat karofkadır. Maşınımızın təkərləri yaxşıdır. Səsi küyü yoxdur altında, peredokunda. Nə səs? Salonda vəbşə səs hiss eləmirsən maşın gedəndə ki, bu səsi var, yox. Maşımızın kraskası necə? Var da, kraska yoxsa? Kraska mən alanda belə almışam, parrofka olunmuşdu. Mən alanda parrofka olunmuşdu. Dəyişiləndəki... Yox, olunmuşdu. Heç bir detalı. Maşınımız... Gündəliyə, aralığa sürülən maşın dörü bu, harasa bir yeri. Toya, bayrama sürülən maşınlardandır. Belə də, ayda əldə bir dəfə sürülən maşın. Maşınımızın qiyməti də deyirsiniz? Son qiyməti 17 min. 17 min sonudur, dəyişməyə də imkan var. Nə ilə dəyişə bilərsiniz? Qiymətinin yarı qiymətindən uyğun maşın olsun da. Yəni, mən satıb ucuz maşın alırdım. Siz pul istəyirsiniz də, yarısını, pulun yarısını. Bəli. 17 min isə təxmini sizə lazımdır. 10 min, 9 min pul istəyirəm belə. Qalanı da ki... Sovet olsun mu, yoxsa xarici maşın olsun mu? Baxaram da ona, yəni normal bir maşın olsun, səliqəli maşın olsun. Görmək istəyən harada görə bilər? Hansı rayondadır maşınımız? Bakı yerində oluram. Əsas Bakıdasında? Hə, indi yaydım, masallıya gedirəm. Allah bazarınızı versin. Sağ olun. İnşallah elə bugün Bərdədə satıb gedərsiniz bunda. Allah ağzından eşitsin. Sağ olun. Sağ olun, sizə sağ olun. Əmimiz oğlu, bax, bu cür maşınlar gətiribdir satmağa. Əmi oğlu, Allah bazarınızı versin. Çox sağ ol, var ol. Bir dənə Nolondur, bir dənə dörd gözdür, bir dənə Keşqadır. 011-dir. 011 də sizinkidir hətta, deyir buradadır. 011-imiz daha gözə çarpan maşındır. Buyurun, məlumat verin, maqazin açmışsınız da yəni. Da neyini? Bərdə maşın bazarında avtomobil maqazini. Bəli. Məlumat verin, siz də elə istəyirsiniz, birinci bu maşından başlayaq. Nolondan, bəli. Nolondan başlayaq. Kapotu da açıqdır. 2006-nın maşınıdır. 2006-nın maşını. Radnoy maşınıdır. Hə, buyurun. Karofkası, motoru... İdeal vəziyyətdədir. Nə qədər sürüldüyü bilinirmi? Bəli, bilinir. Neçədir? 200-dür, 300-dür, 500-dür? 300. 300 min sürüldü maşınımız. Örtə bilərikmi? Motorxanasını göstərək deyil, açıqdır. Motorxanası var, akumulyatorudur. Pis deyil, normal vəziyyətdədir motoru. Salamatdır. Çöldən görünüşüm mən deyirəm. İçindən xəbərim yoxdur motorun. Yağ azaltması deyirsiniz, yox. Xeyr. Yağ da azaldı beləmi. Çöl görünüşü maşınımızın. Çöldən də pis görsənmir. Kraska yəqin ki, vurulmuş olar da maşınımıza. Kraska dəyişdi, amma zavos qoy maşındır. Dəyişilən detallar bəs? Heç bir detal dəyişmir. Hamısı özününkilərdir. Bəli. Salonuna da nəzər salaq. Sərnişin oturacağı. Yaxşıdır. Zavoskoy sizin yalardır. Bu çox oldu da yəqin ki. Yox, zavoskoy sizin gələn özlükdə gələndə. Hə. Bir balaca nöqtə zədəsi var. Bu da arxalar.
də öldü. Maşınımız ilinə görə idealdır. Maşınımızın baqajıdır. Hətta bir dənə də burada baterika var, akkumulyator. O da mı bu maşınkidir, yoxsa? Yox, evdəki maşınındır. Bu dəmirini göstərə bilərsəm, görə çürük yoxdur ki? Yox, çürük yoxdur, idealdır. Hər şey tərtəmizdir bu kimi. Ehtiyat təkəri olan yeri qəşəng. Altına da baxaq. Maşınımızın alt hissəsi. Altında çürük pası yoxdur. Bir dənə pası ola bilməz. Təkər, arxa təkəri. Təkərlərin dövrətələdir. Təkərlər deyir, yaxşıdır. Maşınımızın arxa görünüşü. Arxadan da pis görsəmir maşınımız. Buradan da içərisində göstərim bir dəfə. O tərəfdə qal demoğu, buradan özümüz açıb göstəririk. Şitin üstündə elə belə ləkələr var. Elə belə şey, silinəndə gedir o. Magnetofon, bahalı magnetofon yoxdur ki. Yox, normal, dəstəki normal magnetofon. Əqaltılara da Evo deyir, sevəl yoxsa. Bəli, bəli. Şüşələrin... 4 apadiomlikdir. Şüşələrin 4-ü də apadiomlik. Şidenya qızdırıcıdır. Şidenya qızdırıcı da görürük. İşləyirlər də yəqin ki. Hamısı işləyir, bəli. Güzgülərin idarə olunması da hətta düymə ilə. Bəli, hamısı işləyir, bəli, hamısı idarə olunur. Öz-özünə idarə olunur. Maşınımızın qiymətini deyə bilərsiniz? 8 min deyirəm. 8 min. İzləyicilər də yazır ki, 0-10 üçün 8 min çoxdur. 8 min çoxdur, endirim eləyərik. Nə qədər endirim eləyə bilərsiniz? 300 manat endirim eləyərəm. Hansı rayondadır? Bərdə rayonu. Uğurlar arzu eləyirəm. Keçək növbət maşınımıza. Bu da dörd gözümüz. Dörd gözün vəziyyəti necədir? İdeal vəziyyətdədir. Buna 1 manat xərc də lazım deyir. Deyir ye, burada hamımızı tərifləyirik maşınımızı. Yox, amma çora çıxardan da problemlər çıxır. Mən açıqsam, laf aparaq. Əgər 1 manat xərci varsa onu özüm çəkəcəm. İli neçədir? 98. Elə bax, ili özü problemdir da, köhnədir. İndi o ilinə görə yaxşı bir qalıq da. Dörd göz maşınımız. Bu cürdür, çöl görünüşü. Motor nədir bunlarda? 2-4. Motorunu göstərmək mümkündür, yoxsa çətin olacaq? Mümkündür, mümkündür. Motor xanasını açsın, ona kimi mən sizə maşınımızın belini göstərirəm. Yan görünüşü. Hə, belə zədə filan yoxdur, gözümə çatmadığım yeri yoxdur. Arxada kamerası da var. Təkərlər də ki, təkərlər də pis deyil deyəsin, təkərlər də yaxşıdır. Diskləri də dəyişilib, tərkliyidir. Hə. Altı maşınımızın. Alçaqdır deyə çox elə göstərə bilmirəm. Ün təkər, disklər. Peredokda necədir? Səs ki, yoxdur ki. Bir manat xərc yoxdur, yox, peredok dedik, belə qoyuruq kimi. Həm oğul deyir, heç bir problemi yoxdur. Bu da mühərrik. Mərkin kubu dedik. Yağ azaltmaz, zat, heç nə. Yağ azaltması yox. Kubu 2 deyil, 2-4. 2-4. 2-4 mühərrikdir. Hatta çıxolda durur. Bu da çıxol. Keçən də içərisini göstərək. Bu da maşınımızın içərisi. Oturacaqlarda çöküntü yoxdur ki. Xeyr, xeyr, təzədir. Əllə idarə olunur. Oturacaqlar əllə idarə olunur. Bu da tavanı. Maşınımız nə qədər sürülüb, görə bilmirik. Hardansa yəqin dəyişmək lazımdır. İstərim, magnetofon, monitor. Şüşələrin 4-ü də düymə, işləyirlər də yəqin ki. İşləyirlər, 4-ü işləyir. Kansaneri də, hamısı işləyir vəziyyətlərdir. Arxada yaxşıdır. Arxada, hamısı çəkimidir. Arxada yaxşıdır. Ön yaxşıdırsa, arxa ondan da yaxşı olur. Çünki ön daha çox işlənir. Qiymət neçə deyirsiniz? 11.500 deyirəm. 11.500 manat. Qəşək qiymətdir ki. Əla qiymətdir. Hətta 0.7 qiymətdir. Elə 0.7-lər olur ki, 12.500. Bəli, 0.7 qiyməti nədir? Bu maşınımız hardadır? Bu da Bərdədədir. İndirim varmı bunda da? Olar. Uğurlar arzu eləyirəm bir daha. Çox sağ olun. Keçək növbəti maşınımıza. 95. Seçdən soruşurlar. 2. Uzaqda 85 deyirəm. Bilmirəm. 85-ə deyirəm. Alan olsa aşağıda yer var. İzləyicilər eşidir yəqin ki, qiyməti neçə dedi, mən eşidə bilmədim. Yaşıl metallik gedir maşınımız. Bəli, bəli, yaşıl metallik. Motor xanasında göstərəkmi? Göstərək. Bu maşınımızın luku da var. Şüşədir luku. Panorama deyirlər, nə deyirlərsə bilmirəm. Oturacaqlar da ağ rəngdə. Avtomat karobka.
Motorxananı açdı, motorxanasını göstərək. Motor nədir bunlarda deyirsiniz? İki motordur, kondisioner, hamısı şikayət vəziyyətindədir. İki motor. Motorun vəziyyəti yaxşıdır? Əladır. Benzin çox işlətmir ki bu iki olduğunu? Yox, yaxşı işlədir. Yəqin ki qırılmış olar da mühərik. Bəli, bəli, vurur. Yəqin ki qırılmış olar. Bunu nə vaxtdan sizdədir? Neçə vaxtdır? Harusu 5 aydır. 5 aydır da bu. Necə alıb bunları saxlayıb satırsınız mı? Yoxsa bəli, bəli. Yığdırırsınız, düzəltdirirsiz. Bəli, müəyyən yerə əhərləyirəm. Baxıram, məsələn, peredohun azadına, hamısını nizamlayıram. Aha. Motorun yağ azaltması varsa? Xeyr, xeyr, motor yağ azaltması. Yox, olanda yığdırırsınız mı? Bəli, yığdırıram, bəs onu elə satmıram ki. Kimsə öz maşınını satmaq istəsə sizə müraciət eləyə bilərmi? Bəli, eləyə bilər. Nə maşınlarını ala bilərsiniz? Hansı maşınlar? Liboy maşını. İstənilən maşını alırsınız? Bəli, bəli. Qiymətini çox öldürürsünüz mü, yoxsa? Baxır maşının vəziyyətinə. Arxa kamerası bunda da var. Bax, bu maşınımızın qiyməti nədir? Siz bu maşının sattınız. Qiyməti 8500. 8500-ə deyirsiniz. Bəli. Bunu haradasa siz almışsınız 7000-ə filana da yəqin ki, yoxsa? Yox, 8000, haradasa 7800-ə. Üstünə heç onda demək olar ki, pul qoymursunuz. Xərciniz olmur. Yox, bu vəziyyətdə almışam, bu vəziyyətdə satıram. Hə, xərciniz olmayıb bu maşına? Yox, olmayıb, yox. Hə, ona görə də elə az miqdarda üstünə pul qoyursunuz. Aça bilərsinizmi? Yox, yəni deyirəm, satmaq istəyən bilsin ki, çox uduzarmı özü satsa yaxud? Xeyr, maşın ideal vəziyyətindədir. Kim araba alsa, yəni yox, problem yoxdur. Yox, söhbət bu maşından getmir. Yəni satmaq istəyənlərin sizə müraciətini deyirəm. Qaldıra bilərsiniz. Problem yoxdur, bəli. Hansı rayonlardan sizə deyə bilərlər ki, maşınım var, gəl ona bax. Ən uzaq hansı rayon ola bilər? Bakıya qədər də. Bakıya gedə bilərsiniz. Lənkəran, Astara, Xaçmaz. O zonalara getmək olar mı? Yoxsa çox uzaqdır? Oralar belə də qolay danışır. Amma Bərdə, Ağdam, Tərtər olsa daha rahatdır. Bərdə elə yaxın olur. Bu da sürücü tərəf. Maşınımız 688.379 min kilometr sürülüb. Axırıncı rəqəm nə qədər düzgün demişəm deyəsən. Pis deyil, bunun da salonu pis deyil. Elə özü də pis deyil. Aha, təkərlər pisdir bunda, təkərlər. Təkərlər də, təkərlər şeydir. Aha, bu maşınımız da Bərdədə deyirsiniz, elə mi? Bərdədədir, bəli. Qiymətindəki dedikdə? Bəli, 8500. Uğurlar buna da. Çox sağ ol. 011-dir mi, 01-dir mi maşınımız? 011-dir, eksport variantdır. Usulünün motor üstündədir. Nədir motoru bunların? Usulünün Niva motorudur. Üstünə nə yazılıb? 5 nömr yazılıb. Hə, nömrəsiz yazılıb. Bəli, nömrəsiz. Hə, motor necədir? Yağ azaltması yoxdur? Yox, yağ azaltma azadı yoxdur. Heç nə. Baxın, dəyərli izləyicilər. Həm xarici maşınlar satır, Mercedes, Çeşka, 010, həm də 011. 07 də var. Həm də 07-lər də var hətta. Yəni sizdə də maşınınız varsa, bazara gəlməyə çətinlik çəkirsinizsə, ərinirsinizsə, həm oğlu ilə əlaqə saxlayın. Təxmini də ki, qiymətləri bizim kanaldan baxa bilərsiniz. Sizdə olan maşına uyğun maşın varsa, təxmini qiymətlərini biləsiniz ki, sizin maşın neçə olar. 011-imiz bəzənibdir, kraskası yaxşıdır bunun. Kraska yaxşıdır mı? Bəli, yaxşı versə az vəziyyətində. Maşınızın kraskası yaxşıdır. Salonu da göstərə bilərik. Arxanı göstərək. Hamı 07 ilədir. Oturacaqlar da belə, patologu da yaxşı. Şiti də 07 şiti də, elə mi? Bəli, sirin yazı 07-dir. Da oturacaqlar. 07 oturacaq. Çıx oldu yoxsa? Çıx oldu, bəli. Maşınımızın yük hissəsi. Rezini qaldıraq. Qaldıraq. Belə küçülük yoxdur ki. Yaxşıdır. Nədir? Kolonkası var. Altına da baxaq görək, altı. Pol dəyişilmiş olar. Yox, hə? Dəyişilməyibdir, özününküdür. Qalan detal nə var? Hansı hissəsi özününkidir? Hamısı özününküdür, bəli. Detal dəyişikliyi dərsi yoxdur? Yox, yoxdur, yox. Arxa təkərlər yaxşı deyil. Qabaq təkərlərimiz, qabaqlar yaxşıdır. Belə maşınımız. Maşınımızın qiymətini də deyirsiniz neçə? 4000-ə deyirəm. 4000-ə deyirsiniz, endirim də eləyəsiniz. Bəli, eləyəcəyik. 3600 manat.
Vermək olar mı? Olar. Yoxsa mən çox qırıram? Yox, çox qırdın, nasıl olar? Hansı rayondadır? Bərdə rayonunda. Maşınların içərisində 011-dən daha çox xoşum gəldi. Yaxşı qiyməti də yaxşıdır. Dörd gözümüzün də qiyməti yaxşıdır. 07-ni də çəkə bilər. 07-miz də var orada, gedək ona baxaq. Əmimiz oğlunun bir dənə də belə 07-si var. Əm oğlunun 07-nin il neçədir? 2007-dir. 2007-nin 07-si. Sür motorxanasını göstərəkmi? Göstərək. Motorxanasını əmimiz oğlu açsın. İnjektor, motor. İnjektor deyirlər. Radnoy maşındır. Mühərrik budur. Dəyişən zadı yoxdur. Akkumulyator necə? Təzədir. Bu nə vaxtdan sizdədir? Bu 3 ildir. Yəni xasiyyətlərinə bələdsizdir, ona görə tam deyirəm. Maşınımızın da kürəyi, beli. Arxa hissəsi. Bagajı düymə ilə açıldı. Pult sistem var yəqin ki maşınımızda. Bəli, bəli, pult sistemdir. 4 dənə. 4 dənə deyim, elə mi kolonkası 4 dənə dinamik var? Orijinal dinamiklərdir. Burada yağlanıb, yağlanıb bezintimiz çəkilib, kolonkalanıb. Altına baxaq, nə görə altı necədir? Altında çürük çoxdur. Xeyr, xeyr, çürük az yoxdur, ideal maşındır. Yeri yoxdur, bu da təkərləri. Maşınımızın təkərləri. Yaxşıdır təkərlər. Altı həqiqətən də yaxşıdır. Arxa oturacaq. Ön priborun üstü də bağlıdır. Arxa oturacaqlar da yaxşı. Bu da maşınımızın ön oturacağı, şitinin üstü bağlıdır. Üst baxmağa da imkanı yoxdur ki, qırıq çata baxaq. Magnetofon orijinal, magnetofon. Magnetofon deyir, orijinaldır. Oturacaqlar da yaxşıdır. Burada elə bir acan zədəsi var. Tavan da təmiz. Əm oğlu, 07-mizin qiymətini de bizə. Qiyməti ili 2007-dir, qiymət də 7600. Problemləri varsa deyin də. Problem, heç bir problem yoxdur, radnoy maşındır. Bu izləyəcəyimiz, bu alıb satanlardan biraz qorxurlar. Onlara nə deyək ki, bax, sizdən maşın alsınlar, sizdən maşın satsınlar. Niyə də qorxurlar ki? Deyir, bir alırıq, insan bizi alladırlar. Xeyr, xeyr. Allanmaq onları insan inandırmağa çalışaq da, düzdür, onsuz da biz allatmağa öyrəşmişik. İnsanların özündən asıl ki, yaxşı maşına dəyər vermirlər. Maşına yaxşı baxsalar, yanında bir adam gəlsələr, başı bilən adam gəlsələr, baxsa, heç onlar da allanmaz. Allah sizin də çörəyinizi versin, Allah sizin də bazarınızı ol, versin. Bu maşınımız da Bərdədədir. Bərdədədir. Bütün maşınları əlaqə saxlayıb Bərdədə görə bilərlər. Bəli, bəli. Lafsın nömrəmi də deyim. Nömrənizi hazırda görürlər. Yazmışam ora nömrəni. Kim istəsə sizinlə əlaqə saxlayıb həm maşınını sata bilər, həm də sizin maşınlardan ala bilər. Uğurlar arzu edirəm. Çox sağ ol, var ol. Siz də sağ olun.